Allah vahdehu, salatu ve selamu ala men la nebiyye ba'deh emme ba'd. Mevzuyun inşallah gösteri La ilahe illallah'ın fəzilət var da. Yəni, La ilahe illallah kəlməsi var da. Necə ki, əvvəlki dəstərdə demişdim, Allah subhanahu ta'ala insanları bu kəlməni ispat eləmək üçün yaradır. O, bu kəlməni yaşamaq üçün. Qovca Allah deyir ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri yalnız mənə ibadət etmək üçün yaratdım. O ibadət elə bil ki, La ilahe illallahın əslidir. Yəni, La ilahe illallahı elə həyatında tətbiq eləmək o ibadətdir. Əsil. Və bu kəlmə elə bir kəlmədir ki, insanlar bunun üçün yaradılıb və bunun üçün də yaşamalıdırlar. Və necə qeyd eləmişdik keçən dəstərdə ki, bütün peyğəmbərlərin də dəvəti La ilahe illallah kəlməsi üçün olur. Yəni, bütün peyğəmbərlər bu kəlməni təbliğ eləmək və bu kəlməyə dəvət eləmək üçün göndəriliblər. Və uca Allah buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Daha doğrusu, وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّةٍ رَسُولًا اَنْ اَعْبُدُ اللّٰهِ وَاَشْتَنِبُ الطَّاغُوتِ Yəni, mən hər qövmə, biz hər qövmə, hər tayfaya Allaha ibadət edin və tağutlardan çəkinin deyə Peyğəmbər göndərdi. Yəni, Allaha ibadətə, La ilahe illallaha səsləyən Peyğəmbər. Və La ilahe illallahın kəlməsi barədə, yəni o kəlmə fəziləti barədə çox hədis gəlib. Və necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisində deyir ki, Musa aleyhissalam bir gün dua edir, deyir ki, Ya Rabbi, mənə bir fəzilətli dua öyrət. Zikir. Allah subhanahu aleyhi deyir ki, Ya Musa, denən ki, La ilahe illallah. Musa aleyhissalam deyir, Ya Rabbi, axı bunu bütün insanlar deyir. Yəni, nəzərdə tutur müsəlmanları. Yəni, bu kəlmədə nə xüsusiyyət var? Yəni, hamı deyir də bunu. Allah subhanahu aleyhi deyir, ey Musa, əgər bilsəydin ki, bu La ilahe illallah kəlməsi göylərdən və yerlərdən və onların içindəki hər şeydən ağır gələr. Yəni, xəfifə alma, yüngülə alma bu kəlməni. Həmçinin başqa hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, ən xeyirli dua Arafa günü edilən duadır. Və bütün peyğəmbərlərin etdiyi ən fəzilətli dua isə budur. La ilahe illallah vahdahu la şəritə lah lahul mülk və lahul hamd və huvə alə kulli şeyin tövfid. Yəni ki, Allahdan başqa haqq məbud yoxdur, o tək şəriki yoxdur, həmid onundur, mülk onundur və o hər şey qadirdir. Yəni bu kəlmə, bu dua bütün peyğəmbərlərin etdiyi dualar, zikirlər içərisində ən fəzilətlisidir. Və Peyğəmbər sallallahu aleyhi və sələm başqa hədisində deyir ki, zikrin ən əfsəli La ilahe illallahdır. Və bu elə bir kəlmədir ki, hətta bütün peyğəmbərlər öz sıxıntılarını bu kəlmə ilə çıxarır. Məsələn, Yunus aleyhissalam varlığın qarında olanda Rəbbinə hansı kəlmə ilə dua elədi? Dedi ki, La ilahe illa əntə subhanəkə inni kuntu minə zalimin. Səndən başqa ilah yoxdur və sən paksan və mən isə həqiqətən zalimlardanam. Və duasına La ilahe illa əntə kəlməsi ilə başladı, tövhidlə. Və Allah subhanətə Allah onu bu sıxıntıdan qurtardı. Və həmçinin biz Peyğəmbər sallallahu aleyhi və sələmin sünnətinə baxsaq, Allah Rəsulunun kədərli hallarda, sıxıntılı olan vəziyyətlərdə etdiyi dualara, məsələn, müsəlman qalasında var, həmin dualara baxsaq, Allah Rəsulu sıxıntılı anlarda nə dua edir?
Məsələn, insanın zehninə o an gələr ki, Peyğəmbər sıxıntılı anında dua eləyər ki, Ya Rabbi, sıxıntımı məndən uzaqlaşdır, məni rahatlaşdır. Yox, Peyğəmbərin sıxıntılı anlarda etdiyi duasına bax. Lə iləhə illəllahul azimul kərim, Lə iləhə illəllahu rabbul arşil azim, Lə iləhə illəllahu rabbul səmavatu və rabbul ardı və rabbul arşil kərim. Tövfid. Yəni, köylərin, yerin Rəbbindən başqa ilah yoxdur. Əzəmətli ərşin Rəbbindən başqa ilah yoxdur. Bu dua ilə öz sıxıntısını özündən aparırdı. Lə iləhə illəllah kəlməsi ilə. Və həmçinin Lə iləhə illəllah kəlməsinin təzilətindən necə ki, Peyğəmbər sallallahu aleyhi və sələm deyir, qiyamət günü bir qulu Allah subhanahu aleyhi və sələm hüzuruna gətirərlər. Və o qulun 99 sicili olan, yəni günahla dolu əməl dəftəri. Və elə ki, hətta gözünün gördüyü son həddəcəndir biri. Və Allah subhanahu aleyhi və sələm ona deyər ki, sən bu günahı etdinmi? O deyər, bəli, aleyhissalam. Deyərsən, filan günahı etdinmi? O deyər, bəli. Buna deyirlər, hesab-ül ar. Yəni, ərz etməklə hesab çəkmək hesabın növlərindəndir. Və Allah subhanahu aleyhi və sələm bir-bir ona bütün günahlarını etiraf elətdirər. O zamana sanki o artıq qul məhv olacağını zənn edir. Və sonra Allah subhanahu aleyhi və sələm deyər ki, bizim yanımızda sənin bir həsənən var, xeyir, xeyir əməlin var. Və o xeyir əməl də sonra aydın olar ki, bu ixlasla lə iləhə illallah kəlməsindir. Və o kəlməni pozmuyub. O kəlməyə müxalif hərəkət eləmiyib. Və o kəlməni yaşayıb. Yəni, tövfid onu cəhənnəmdən xilas edir. Ona görə Peyğəmbər sallallahu aleyhi və sələm hədisində deyir ki, Mən qalə lə iləhə illallah muxlisən daxiləl cənnə. Kim xalis olaraq lə iləhə illallahı desə, Peyğəmbər sallallahu aleyhi və sələm şərt qoyur. Elə belə lə iləhə illallah demək yox. Kim xalis olaraq lə iləhə illallah kəlməsini desə, daxil olar cənnətə. Və ona görə başqa bir hədisində deyir ki, siz ölülərinizə təlqin edin lə iləhə illallahı. O son sözü o olsun. Çox böyük fəzilətli kəlmədir. Düzdür, sünnə əhli alimlər həmçinin lə iləhə illallah kəlməsində bəzi şərtlər qoydular. Düzdür, bu şərtlər sonradan qoyulub, yəni bu şərtlər konkret sünnədə gəlməyib. 7 dən şərtdir. Bu şərtlər alimlər tərəfindən qoyulub, ancaq bu şərtlərin hamısının dəlili Quran və sünnədə var. Mən qısa deyəcəm, yəni lə iləhə illallah kəlməsini deyən birinci şərt odur ki, elm. Yəni bilməli ki, nədir? Bilməlidir nədir? Və uca Allah deyir ki, vələ, bil ki, Allahdan başqa ilah yoxdur. Yəni, bu kəlmənin mənasını bilməyə Allah əmr edir Quranda. Və Peyğəmbər sallallahu aleyhi və sələm hədisində deyir ki, kim lə iləhə illallah kəlməsini bilərək desə, o daxil olar cənnətə. Bilərək mənasını. Yəni, şərtdir ki, gələk biləsən. O nə ifadə edir? Lə iləhə illallah. Yaxşı, lə iləhə illallah kəlməsi nə ifadə edir? Ərəb dilinin qramatika cəhətindən lə iləhə illallahın mənası budur ki, lə iləhə, yəni ilah yoxdur, burada iləhə isimdir. Daha doğrusu, ismu lədir. O, lənin ismidir. Və biz bilirik ki, isim varsa onun xəbəri də olmalıdır. Amma burada xəbər yoxdur. Xəbər onun təqdirindədir, içindədir. Ərəbində belə bir şey var. Və təqdirində içində olan xəbər də haqq kəlməsidir. Yəni, lə iləhə illə, lə iləhə haqq illə Allah. Yəni, Allahdan başqa haqq ilah yoxdur. Yəni, lə məbudu bil haqq illə Allah. Allahdan başqa ibadəti haqqı olan məbud yoxdur. Həmçinin burada isbat və nəfi qaydası var. Yəni, Allah subhanahu aleyhi və səlləm birinci
nəf edir. Deyir ki, lə iləhə, ilahlar yoxdur. Haq olan ilahlardan söhbət gedir. İnkar elədi və sonra ispat edir, illallah, Allahdan başqa. Və bu göstərir ki, Allahdan başqa haq olan ilah yoxdur. Və ona görə, lə iləhə illallah kəlməsinin şərti birinci odur ki, bilməlisən, sən nə deyirsən. Həmçinin lə iləhə illallahın şərtlərindən yəqinlik, yəni o kəlmədə şək olmasın gərək. O kəlməyə deyəndə o kəlməyə qarşı şəkk olmasın. Yəqinliklə deyəsən. Həmçinin ixlas, yəni bir Allah dediyim, mən qalə lə iləhə illallah muxlisən. Kim xalis olaraq bu kəlmədirsə daxil olar cənnətə. Görsən, Allah Resulü xalisliyi şərt qoyub lə iləhə illallah kəlməsinə. Həmçinin lə iləhə illallah kəlməsinin şərtlərindən məhəbbət. Yəni, bu kəlməni sevmək. Bu kəlməni deyənləri sevmək. Yəni, tövhid əhlindir. Əgər bugün bəzi tayfalar, bəzi firqələr tövhid əhlində kim bəsləyirsə, lə iləhə illallahı deyəni və lə iləhə illallahı təbliğ edəni və lə iləhə illallahı yaşayana kim bəsləyirsə, deməli, o özə ələm lə iləhə illallahın şərtini pozur. Çünki lə iləhə illallahın şərtlərindən biri məhəbbətdir. Bu kəlməyə və bu kəlməni deyən hər kəsə qarşı. Təbii ki, bu kəlməni belə dildə yox. Yəni, bu kəlməni yaşayan hər kəsə qarşı. Sevgi olmalıdır. Həmçinin, lə iləhə illallahın şərtlərindən təslimiyyət. Bu kəlməyə təslim olmalısan. Bu kəlmə səndən nəyi tələb edirsə, ona əməl edərsən. Çünki lə iləhə illallah kəlməsi səndən çox şey tələb edir. Ən azından Allah şərif qoşmur. Ən azından Allaha qul olmağı həqiqi mənada. Aydındır. Ona görə boş-boşuna lə iləhə illallah kəlməsi bəlkə də fayda verməz. Çünki Vahid ibn Münəbbihə rəhməllah deyir ki, ona sual verdilər ki, cənnətin açarı lə iləhə illallah deyil. Dedi ki, bəli, cənnətin açarı lə iləhə illallahdır. Ancaq unutma ki, açarın dişləri olur. Yəni, açar dişsiz açmaq demək istəyir ki, lə iləhə illallahın o cənnətin, o açarın da dişləri var. Namaz, oruz, zəkat, ixlas, məhəbbət, sadiqlik, yəqinlik, elm, hamısı o kəlmənin dişləridir. Yoxsa açmayacaq. Və sözümü alimlərdən birinin sözü, səhv etməmsə, bu Atbəyət tabiindəndir. İbn Uyeynə. O deyir ki, onun sözünə bitirirəm, o deyir, rəhməllah, Allahın yəni bir insana lə iləhə illallahı bildirməsi, lə iləhə illallahı elmi şəkildə ona bəyan etməsi ona ən böyük nimətidir. Və bu dünyada isti bir havada insan üçün soyuq su nədirsə, cənnətdəkilər üçün də axirət gündə lə iləhə illallah kəlməsi oldu. Təşkilatda şimdi üzr istəyirəm, sözü tamamlandı. Bir kəsə sən lə iləhə haqqında danışırsan. O dərk eləmiş ona. Onda. O burax Allaha. Doğrusan Allah bilir. Allah razı olsun. İhlasla.com saytı tərəfindən təqdim olundu.